Salam değerli izleyicilerimiz. Şamaxı şəhərində çəkilişlərimiz davam edir. Biz bugün Şamaxı şəhərindən təxminən 10 kilometr məsafədə yerləşən Çuxuryurt kəndindəyik. Burada ən mənzərəli yerlərdən biri Çuxuryurt gölünün ətrafıdır. Gölün görüntüsünü sizə təqdim edirəm. Fərqli istiqamətlərdən fərqli şəkildə görünür göl. Burada gölün ətrafında çoxlu sayda balıqçılara da rast gəlmək olur. Da balıq da tutmuşdular çoxlu. Dostlar, ben de salamlayıram sizi. İnşallah bu Çuxuryurt kəndi haqqında, göl haqqında sizə məlumatlar paylaşacaq. Hələ ki, mənzərəsinə baxın. İnşallah orada restoran da var. Restoran haqqında orada katamaran da var. Katamaran sürənlər də olur. Yəni, katamaran haqqında və digər məlumatları əlimizdə var. Əlimizə nə gəlirsə sizə paylaşacaq. Değerli izleyicilerimiz, biz restoran tərəfə yollanırıq, istiqamətlənirik. Oradan da biz görüntüləri sizə təqdim edəcəyik. Ona qədər də Çuxuryurt kəndi haqqında qısaca məlumatı diqqətinizə çatdırmaq istəyirəm. Çuxuryurt kəndinin əsası tarixi mənbələrə görə 1841-ci ildə qoyulub. Kəndin adının mənşəyi, mənası çuxur və yurt sözlərinin birləşməsindən götürülüb. Çuxur sözü çökəklik mənasında, çuxuryurt sözü isə çökəklikdə olan yurt mənasını ifadə edir. Burada son əhali statistikası 2013-cü ildə aparılıb və təxminən 2013-cü ilin statistikasına əsasən 1032 nəfərdən ibarətdir. Mərkəzinin hündürlüyü 1060 metr təşkil edir. Əlverişli coğrafi mövqeydə yerləşir. Buranın görkəmli, kənd olaraq görkəmli şəxsiyyətləri də var. Bunlardan biri Sovet İttifaqı qəhrəmanı olan Nikolay Şevirdiyayevdir. Digəri isə Azərbaycan heykəltaraşı Samir Kaçayevdir. Əvvəldə də qeyd etdiyim kimi gölün ətrafında balıqçılar toplaşırlar, müxtəlif istiqamətlərində balıq ovlayırlar. Göründüyü qədər ilə balıqla zəngindir. Şəxsi istifadə və ya satış üçün tutduqlarını bilmirəm. Ümumilikdə Çuxuryurt kəndində əsasən orta və ibtidai məktəb var. Klub, kitabxana, kino qurğu, xəstəxana, ambulatoriya, doğum evi var. İkinci Dünya Müharibəsində həlak olmuş həmyerlilərin şərəfinə ucaldılmış abidə də var. Yaşayış məntəqəsi əsasən 19-cu əsrdə Rus ailələrinin buraya köçürülməsi nəticəsində yaradılmışdır. Qeyd etdiyim kimi təxminən 1841-ci ildə əsasının qoyulduğu haqqında məlumatlar var. Biz artıq gölün ətrafında restorana gəldik. Burada belə bir restoran salıblar. Bir şey qalardı gölün ətrafında. Orada quşlara baxın. Çox gözəldirlər.
çok huzur verici, sakinleştirici bir mənzərəsi var. Videonu telefonla qeyd aldığıma görə tam görüntünü istədiyimiz effekt ala bilmirik, amma yenə də nə qədər gözəl olduğunu hiss etmək olar. Ətrafda olan bütün yaşıllıqları göl özündə əks elətdirir, refleks elətdirir. Birazdan katamarana minməyi düşünürük. Buralarda ancaq qurbağalar sulanır. Bugün biraz hava tutkundu. Qol uzun paltardayıq. Düşünürəm ki, amma burada hava günəşli olanda daha gözəl mənzərə əldə eləmək olar. Çünki hər tərəf yaşıllıqdır. Günəş çıxanda yaşıllıqda olmaq daha çox zövq verir. Digər tərəfi də yolun bir tərəfi dağlardır. Və üzərdə sıx meşəlikdir. Biz çay sifariş eləmişik. Dedik hazır olana qədər. Biraz çəkiliş edək. Restoranın ümumi görüntüsüdür. Restoran dediyimiz, yəni bisetkalar da burada ancaq. Deməli dostlar, biz burada çay sifariş elədik. Çay mürəbbə ilə bir yerdə 7 manat edir. Bir neçə mürəbbə təklif elədilər. Cənnət almasını seçdik. Bundan başqa moruq mürəbbəsi idi, gilas mürəbbəsi idi, səhv etməmişə bizə təklif elədilər. Və əlavə bir iki mürəbbə də təklif elədilər. Yeməkləri soruşduq. Yeməklərin qiyməti burada kebablar da esas 7 manatdan verirlər şişini. Eyni zamanda toyuq çığırtması, bütöv toyuğun çığırtması 20 manatdır. Bir de kütün verirlər, o da 20 manata verirlər. Yəni menüde olanlar bunlardır. Düzü menüleri yoxdur. Yəni ümumi qiymətlərlə maraqlandım. Burada yol görürsünüz, düşür aşağı. Yol gedir düz. Meşənin dərinliklərinə, yəni meşə içindən gedirlər. 15 manat. Təzə bu göldə çimməyə icazə verilmir. Yalnız görə katamaran vasitəsilə girə bilərsiniz. Katamaran, bu dərəcədə iki katamaran var. İstifadəyə yararlı. Deməli katamarandan istifadə 10-15 dəqiqə üçün 5 manat nəzərdə tutulub. Yəni göl uzundur, böyükdür. Onu gedib fırlanıb gələnə kimi 15, təxminən 15 dəqiqə çəkər. Bir də burada balıqçılar
çox rast gəlinir. Yəni əsasən də soruşdum, karas balığı olur burada. Ən çox yayılan balıq karas balığıdır. Dəyərli izləyicilər, bugünlük bu qədər. Bildiyimiz məlumatları sizinlə paylaşdıq. İnşallah gələrsiniz, peşman olmazsınız. Həqiqətən çox maraqlıdır. Çox gözəl, çox gözəl yerdir. Dostlar, daha bir videonun sonuna gəldik, çatdıq. Əgər siz də videomuzu bəyəndinizsə, çəkilişimizi, izahımızı, o zaman videonun aşağısındakı bəyən tuşuna basın. Daha çox insanların qarşısına çıxsın videomuz. Dəstək olan hər kəsə öncədən təşəkkür edirik. Növbəti videolarımızdan xəbərdar olmaq üçün kanalımıza abunə olmağı unutmayın. Sağ olun, salamat qalın. Allaha emanət olun. Sağ olun dostlar. Yəni, başqa araları görmək istəyirsinizsə, yazın şərh bölməsində biz də çalışarıq həmin yerlərdən bir reportaj hazırlayaq və ətraflı məlumat verək.